Bütün diyetalar müvəqqəti arıqlama verir. Pəhrizə riayət etməyən kimi insanın əvvəlki çəkisi qayıdır. İnsan özünü bədənində sevinç hormonları ifraz edən sevdiyi qidalardan məhrum etdikdə bir müddət sonra hər hansı bir kiçik sarsıntıdan yenidən onları istehlak etməyə başlayır. Nəticədə uzun müddət əziyyətlə əldə edilən bədən quruluşu itir. Bəs arzu olunan çəkini daimi saxlamaq üçün nə etməliyik? Sualın cavabını Baku City Hospitalın həkimi gastroenteroloq Lalə Alcan STV-yə müsahibəsində açıqlayıb. Bir insan arıqlamağı istəyirsə, onun dietası olmamalıdır. Onun dietası olmamalıdır. Yəni dieta dediyimiz bir məhdud zaman və məhdud qida. O zamanın məhdudiyyəti ki var, o da insanları əslində məhv eləyən. Niyə? 6 ay dieta saxlayır. İstədiyi çəkiyə gəlir, düşür, düşmür, düşür, ya fərqi yoxdur. 6 ay bitdikdən sonra tamam yenə 6 ay öncəki qidalanma tərzinə gedir. Yəni belə düşünün, mən hər zaman bir şey deyirəm. Qidalanma, insan qidadan alimentar kökəlibsə, baxın, kökəlmənin də səbəbləri var da, var alimentar, yəni qidaya bağlı olaraq kökəlir, var hansısa bir xəstəliyin yan təsiri olaraq kökəlir, var. Yəni, alimentar kökəlməsi varsa bir insanın, aşırı dərəcədə qida qəbul etdiyinə görə, həyat fəaliyyəti məhdud olduğuna görə, yəni aktiv həyat tərzi olmadığına görə kökəlibsə, bunun zərərli vərdişidir. O qidalanma, o insanın zərərli vərdişidir. Zərərli vərdişi tərgidib, yenidən həmin zərərli vərdişə geri qayıdanda, yenə eyni çəkini alacaqlar. Çünki o insanın çəki almasının səbəbi o patoloji qidalanması idi. Sonda endokrinoloq Lalə Alcan sağlam və ideal bədən çəkisi üçün açıq havada ən azı 2 saat sürətlə gəzməyin və axşam saat 6-dan sonra qətiyyən yemək yeməməyin iki ən vacib şərt olduğunu bildirib.